Bu gün Ermənistanın yeni baş naziri məlum olacaq. Seçkilərin günü bir neçə gün əvvəl təyin edilsə də, hakim partiyanın bu seçkini pozmaq cəhdləri ilə bağlı məlumatlar yayıldı. Məlumata görə Respublika partiyası bu gün səhər saat 9:30-da təcili iclas keçirib. İclasda partiyanın baş nazir seçkisində tutacağı mövqeyi müzakirə edilib. Qeyd edək ki, Paşinyan Serj Sarkisyanın öz partiyasını yığaraq baş nazir seçkisinə mani olmaları haqqında tapşırıq verdiyini bəyan edib. Vəziyyətin gərginliyini nəzərə alan Paşinyan tərəfdarlarını küçələrə səslədi. İndi narazi elektorat komandirlərindən əmr gözləyən əskər təəssüratı yaradır. İrəvanın Respublika meydanı Respublikaçı Sarkisyana nifrət çəlləyinə oxşuyur. Paşinyan bu seçkidə yeganə namizəddir. Deməli, o, həm də hələlik yeganə qurbanlığıdır. Ermənistanda marağı olan ölkələr arasında güya balanslı oyun oynamağa çalışan Nikol, eyni zamanda daxili auditoriyaya hesablanan sərt Qarabağ bəyanatı verməklə, Qarabağ kartından kimlərinsə ona qarşı istifadəsini neytrallaşdırmağa çalışdı. Bu bəyanat elə bir vaxta təsadüf etdi ki, baş nazir seçkisinə saatlar qalırdı. Xülasə, bu gün bəlli olacaq ki, İrəvanda vaxt, yəni saat kimlərə işləyəcək? Salam, hər vaxtınız xeyir, real tamaşaçılarım. Aprelin 13-də Ermənistanda baş verən kütləvi etiraz aksiyaları sonunda baş nazir Serj Sarkisyanın hakimiyyətdən getməsi, istefa verməsinə səbəb oldu. Amma bununla bağlı, bununla yanaşı Ermənistanda kütləvi etiraz aksiyaları səngimədi. Narazi elektoratın başında duran Paşinyan baş nazir olacağını konkret olaraq ortaya qoydu. Bugün həmin istəyin reallaşıb-reallaşmayacağı məlum olacaq. Mövzunu Qarabağın Azərbaycanlı İzmasının sədri Bayram Səfərovla müzakirə edəcəm. Bayram müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Bayram müəllim, siz ümumiyyətlə hadisələri izləyirdiniz. Bəli. Hadisələr sizə nə vəd edirdi ilk gündən bugünə qədər? Vəd etmək belədir ki, hələ ki, biz olacaq bir vəd yoxdur. Yəqin ki, baş nazir seçiləndən sonra baş nazirin mövqeyi bizi məlumatlandıracaq ki, bu mövqe hansı mövqədən çıxış edir. Əgər bu köhnə mövqəyə uyğun olacaqsa, deməli bu növbəti erməni xalqının yenidə bir bədbaxtçılığı olacaq. Aclığı, səfaləti, həməşə sərhədlərin bağlı olması, bütün Dağlıq Qarabağın ətrafında olan yox, Cənubi Qafqazda olan bütün proyektlərdən kənarda qalmaları bunlara bir daha başlarına gələcək. Bəs o narazı elektorat da bu aclığın sosial vəziyyətin gərginliyi səbəbindən küçələrə çıxıb. Əlbəttə, bu adamların işləri gücləri olsa, donanışıqları olsa, Azərbaycanda aparılan işlərin, Azərbaycan siyasətinin nəticələrindən onlar da görsələr, əlbəttə ki, onlar da cevhərəsi öz işində gücündə olar, nə mitingə gedir. Bizdə görürsünüz, dəfələrlə olur, mitinglər çağırırlar, cəhanı çağırırlar. Heç bu boyda 10 milyonluq əhalidən 1000 nəfər olar, 500 nəfər adam ora yığılmır. Miting bu deməkdir. Hərənin öz işi gücü olsa, donanışıq olsa, başının qarışıqlığı olsa, devlətindən, hakimiyyətindən razılıq olandan sonra niyə mitingə gedir? Devlət çağırışına, möhtərəm, məsələn bizim prezidentimiz möhtərəm İlham Əliyevin çağırışına bütün ölkə ayağa qalxır. Bir dəfə yadınızdadırsa, o Olimpiya Avropa oyunlarında erməni əsilli Ukrayna idmançısına mükafat veriləndə, medal veriləndə 75 minlik stadion ayağa qalxanda cənab prezidentimiz bir dəfə əlin belə qalxılmanı 75 min adam sakit dinlədi, qulaq astı, getdi. Hakimiyyət budur. Qarabağda övlaqlarının ölməsini istəməyən elektoratın burada rolu nə qədərdir sizcə? Biz, mən o günü onların o özüm də qulaşırdım ki, məsələn, anaların şey olması, o evlatlarının Qarabağa əsgər getməməsi. Yəni, sonu görünməyən bir müharibədə evlatlarının ölməsini istəməyən anaların bir aksiyası. Yox, axı, kansana istəyərsən evladı getsin, səbəbsiz bir ölümə şey olsun. Orada da əsas Ermənistan ordusunda ölənlərin əksəriyyəti onların öz günahının ucbatındandır. Oradakı orduda qayda qanunun olmamasındandır. Oradakı ordunun, yəni
ordu formasında olmamağından. Deməli, orada da mütərəqqi düşünən insanlar yox deyildir. Əlbət ki. Bunu bütün erməni xalqına demək olmaz ki, bunların hamısı bura bax. Savadsızdır, ağılsızdır, bunu demək olmaz. Orada da, yəni, mən sizi inandırım ki, nəinki Dağlıq Qarabağdan, ümumiyyətlə, əzəldən Azərbaycanın harasında olur olsun, yaşayan ermənilərin bugün də hamısının arzusu, istəyi, ürəyi Azərbaycandadır. Onların heç biri unuda bilməzlər Azərbaycan çörəyini. Azərbaycan onlara nə edib? Azərbaycanda çox az saylı xalqlar yaşayır. İstər yevreylərimiz olsun, istər talışlarımız olsun, ləzilərimiz olsun, avarı, tatarı, demirəm. O qədər az saylı xalqlar var ki, millətlər yaşayır ki, Azərbaycan SSR vaxtında da ən beynəlmələ şəhər olubdur. Bakı ən beynəlmələ şəhər idi. Bugün də həmən Azərbaycandır. Necə olur biz bir belə qalan xalqlarla, millətlərlə, hamısıyla mehribansız şəraitində yaşayırıq. Bari mən siz qeyd edirsiniz ki, Ermənistanda Azərbaycanın çörəyini itirməyən çox insanlar var. Mən inanıram ona. Bu çörəyi itirməyən çox adamlar bu günləri Paşinyanın ətrafındadır və Paşinyanın Qarabağ siyasəti verdiyi bəyanatlarda məlumdur ki, qətiyyən dəyişməyəcək. Bilirsiniz nətər, o dəyişib-dəyişməməyini hələ bilmək olmaz. Hələ erməni xalqı indi bu obri quruluş, mən ona deyərdim, xuntadır. Yəni orada mən hələ 90-cı ildən, 91-ci ildən danışıram. Mən o vaxt ki, o Xan kəndində olanda mən erməni ilə telefonla danışmışdım. Erməni demişdi ki, niyə gəlib bunları buradan qovmursunuz? Siz nə dediniz? Mən ona sual verdim belə ermənidən ki, nə qarır üçün onlar sizə? Dedim, onlar bizi bütün hər bir şeyimizi məhv edibdirlər. Hətta evimizdə kişilik hakimiyyətimizi də əlimizdən alıbdırlar. Yəni, o vaxt ki, o saqqalılar zadlar deyirdilər onların kənin. Yəni, onlar nə üçün gəlmişdi? Onlar gəlmişdi ki, o mitinglərə, bu hadisələrə münasibətdə zəiflik bildirən adamları onlar cəzalandırırdılar. O tendensiya, elə o vaxtdan olan, son Saçıyan hakimiyyətinin apaxırına qədər bu davam elədi. Yəni, orada bunlar insanlar qorxu gücündə, silah sursat altında, terrorla bağlı, məhv olmaqları ilə bağlı. Yəni, bu göz qabanda bütün dünya gördü ki, Ermənistan parlamentində atışma oldu. Ermənistanın prezidentiyə namizəd olanın getdi düşdü xəstəxanada yaralandı, şey oldu. Baxmayaraq ki, bütün dünya ictimaiyyəti deyək ki, onu buna bax. Bir adicə bir mətbuatında da bildirmədi. Bunlar da hamısı bütün dünyanın ikilisindandı. Amma fakt orasındadır ki, ermənilər idarə olunur o məsələdə. Onlar qorxurlar. Bəs ona görə də bir sual vermək istəyirəm sizə ki, Paşinyanın bir gün əvvəli Qarabağdan bağlı, Azərbaycanın mövqü ilə bağlı sərt danışması sizcə daxildəki müharibə tərəfdarları və xaricdəki müharibə tərəfdarına bir mesaj deyildimi sizcə? Mən sizə belə deyirəm. Ki, yanınızdayım, mən də sizin siyasətinizi dəstəkləyəcəm. Mən belə deyirəm ona. Yəni, baş nazir seçilməsini əngəllər törətməmək. Yəni, baş nazir seçilmək üçün Paşinyanın bu ola bilər ki, bir jesti ola bilər. Jesti olar, istifadə eləmək olar ki, bəli, Dağlıq Qarabağı tanımaq lazımdır. Bunu demək bilirsiniz, elə-belə söz arasında demək olar. Biz bilmirik, onlar onu hansı hüquqi qaydalarla, bütün dünya hüququ ilə, beynəlxalq hüququ ilə onun tanıması necə olacaq? Onun tanıması Azərbaycanla müharibə eləməsidir. Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri, Azərbaycan xalqı və Azərbaycan Ali Baş Komandanı buna heç vaxt yol verməz. Bunlar hansı bir halda? Yəni, bütün 2016-cı ilin aprelinə qədər Azərbaycan xalqı dözmüşdü. Səbir eləmişdi. Amma 2016-cı ilin aprel hadisələri bütün dünya ictimaiyyətinə bildirdi ki, lazım deyil Azərbaycanla zarafat eləmək. Azərbaycanın ordusu da var, Azərbaycanın evlatları da öz torpağını sevir, Azərbaycan Ali Baş Komandanın da əmrinə hər bir Azərbaycanlı, Azərbaycanlı yox ha, Azərbaycanda yaşayan bütün insanlar hamısı Möhtərəm Prezidentimizin, Ali Baş Komandanımızın əmrinə hazırdır. Sizcə, aprel döyüşləri Serj Sarkisyanın hakimiyyətdən getməsini nə qədər təsir etdi? 50-nin 50-yə, hələ bəlkə də çox. Yəni, ermənilər, aildalar ki, bu danışıqlar hamısı mifiymiş,
boşuymuş, yalanıymış. Bizim evlatlarımız, balalarımız havaydan kırılır. Hiçbir şeyde ilerleyiş yoktu. Bunların halka verdiği vəd de hesad yoktu. Oradaki insanların hamısının yaşayışı çok pis gündədir. Biz bunu görürük, bilirik, eşidirik. Yani bilirsiniz, Azərbaycandan kənarda ermənilər bunu hamısı etiraf edir. O hakimiyyəti de şey, ama Ermənistanda onu pisliyib şey eləyə bilmir. Yani Ermənistanın siyasi dairəsində, Qarabağ Azərbaycanın da bugün deyə biləcəyi adam var, siyasetçi var. Yox, bilirsiniz nətə, onu orada, bilirsiniz, yəni belə real danışaq da. Buyurun. Bugün hansısa bir erməni çıxıb, hansı bir kimliyinə nasıl olmayaraq. Orada çıxsın desin ki, mən Ermənistan devlətinin, Ermənistan hakimiyyətinin adından Azərbaycana barışıq elan edirəm. Onu ermənilər daşqalaq edəcək. Necə də ki, bizdə çox adam var danışır, danışan olanda görürsünüz ki, yəni, əleyhə danışanlar da olur. Amma biz həməşə deyirik ki, biz o sistemlərlə bir yerdə yaşamışıq. Bilirsiniz, Allah-u Teala bizə hər bir şey verib. Bütün gözəl, ölkəmiz gözəl, hər bir araba, dünyanın hər bir nazın nimətini verib. İndi qurban olmalı, Allah-u Teala bizə bizdən də pis qonşu verib. Sadəcə olaraq Dağlıq Qarabağ ermənləri dözü bunu yeməliydi, keçdi. Bəli, Dağlıq Qarabağ ermənləri, bilirsiniz, tək Dağlıq Qarabağ ermənləri yox. Bugün onların hamısı ürəklərində, özlərin qəlblərində. Onlar özlərini Azərbaycan vətəndaşı hesab edirlər. Bu elə həqiqət də belədir. Onlar doğrudan da Azərbaycan SSR vaxtından olan bu insanlar hamısı doğrudan da Azərbaycan vətəndaşı olubdur. Məsələn, bizlər Şuşada Daşaltı kəndi var idi. Kəndin əhalisi ermənilər idi. Əksəriyyət. Və o qurum bugün də o kənd nümayəndəlikləri arasında durur. Çünki biz əminiz ki, biz qayıdacaq, Daşaltı da bizim nümayəndəliyi olacaqdır, o biri kətlərimizdə olacaqdır. Və əhalinin sayı hamısı biz əlavə bir qeyd formasında göstəririk. Çünki biz bilirik ki, o ermənilər qayıdıb orada yaşayacaq. Amma bir şərtlə də, biz onlarla şərtimiz var, razılaşmışıq üçün. Azərbaycan bayrağı altından keçib, Azərbaycan qanunlarına hörmət etmə şərti ilə bütün ermənilər Azərbaycanda bizlə bircə yaşaya bilərlər. Ermənistanda hal-hazırda deməli parlamentdə müzakirələr gedir, başnazirin seçilməsi prosesi gedir. Az əvvəl də Paşinyan, bilmirəm, indi onun çıxışı bitdi ya bitmədi. Öz çıxışı nedir? Qarabağla bağlı, ümumiyyətlə daxili siyasətlə bağlı öz mövqeyini ortaya qoyur. Paşinyanın, Nikol Paşinyanın seçilmək şansı nə qədərdir? Hansı ki, biz bilirik ki, bu günləri parlamentdə daha çox yerlər Respublika Partiyasının da 57 ya 58 üzvü var. Yəni, Daşnaqstun Partiyası keçdi düzdür Nikol Paşinyana, amma onlar da o qədər deputatla təmsil olunmur. Nə qədərdir şansı? Bilirsiniz, Ətər, qabaqçadan prognoz eləmək orada çətindir. Yəni, bu, deyim ki, mən bilmirəm o seçki necə olacaq. Orada əgər bir daha Ermənistanı müdafiə eləyən qüvvələr müdaxilə eləyəcək, eləməyəcək bu proqnozu mən verə bilmərəm. Çətində olun mən deməyim. Ancaq, yəni, heç inanmıram ki, Paşinyanın da seçilsə də bunun hakimiyyəti də uzun ola. Niyə? Ona görə ki, Ermənistanda o vəziyyəti bərpa eləmək, o az yalavaş, işsiz, gücsüz, o xalqı irəli aparmaq, yəni hər rəhbərin işidir. Onda siz belə çıxır ki, Serj Sarkisyan bundan daha üstün siyasətçidir. Xeyr. Serj Sarkisyanı mən erməni, nəyəcə, tək Azərbaycan xalqının yox, eyni vaxtda erməni xalqının düşmanı sahib. Bəli. Çünki Serj Sarkisyan əli Azərbaycanlıların qanına, günahsız Azərbaycanlıların qanına bulanırdı. Bu heç. Bunu bildik. Bu bizim düşmanımızdır. Bu bizim günahsız insanlarımızın qətlində iştirak edib, özü də onu etiraf edib. Bunun üçün mühakimə olunmalıdır, bu müttəmirə kürsündə cavab verməli. Amma eyni vaxtda ağıllı ermənilərin düşmanıdır, ağlı kəsənlərin. Çünki bu 15 il ərzində, 20 il ərzində, ümumiyyətlə, bu Dağlıq Qarabağdan bunlar gəlib Ermənistanda rəhbər oldular. Bunların gəlişi də öyüldü, bunlar bura gətirənlər oldu. Ona görə bütün Ermənistan, bugün
qaldı. Bu tək bu gün yox. Bu 25-26 il ərzində, 25-26 il ərzində Qarabağdan gələn ermənilərin oldular əsiri. Vəzifədə olanlar hamısı oldu Qarabağdan gələnlər. Bunlar o vaxt Qarabağın özündə də belə fəal edilər. Xeyr. Yəni siz yaşamısınızda bir yerdə. Yaşamıyorum. Mən məsələn Sir Saksiyanı elə belə bir komsomol işçi kimi tanımışam. Kaçaryan var idi. Kaçaryan da elə heç ondan belə bir balaca, bir belə fərqli olardı. Yəni deyim, bunlar bu hadisələr devrində biraz aktivləşmişdilər. Onların da aktivləşmə səbəbi o vaxt SSR-dən gələn nümayəndələrin onların əli ilə onlar yəni aktivləşdilər. Və onlar müdafiə olundular. Ermənistana da onlar rəhbər, mən xatırlayıram Bayram müəllim, aprel döyüşlərindən sonra siyasi dairələrdə aprel döyüşlərindən görə Azərbaycana qarşı kəskin mövqe tutanlarından biri və bəlkə də birincilərindən biri də Paşinyan idi. Yəni bu göstərir ki, Azərbaycanın mövqeyi, yəni Dağlı Qarabağ münaqişəsində mövqeyi dəyişməyəcək. Yox, dəyişmək onun bura bax. Nə Paşinyandan, nə də bütün erməni xalqından asılı deyil. Onun münasibi dəyişib dəyişməmək münasibətləri. Qarabağ, ümumiyyətlə işğal altında olan torpaqlarımız bizim azad olunmalıdır. Bu bütün Azərbaycanın fikridir və bütün Azərbaycan ordusunun fikridir, Azərbaycan Ali Baş Komandanının da fikridir. Yeri gəlmişəm, məntiqi davam olaraq danışığınızı bir sual vermək istəyirəm. Azərbaycan və Ermənistan deyirsiniz. Burada Qarabağın erməni və azərbaycanlı icmalarının iştirakı növbəti mərhələlərdə mümkündürmü? Əgər mümkünsə, bizə nə verəcək? Mən deyim ona nətər. Məsələn, Sarkisyan hakimiyyəti devrində mümkün olmadı. Mən 9 il biz buna çalışdıq. Ümumiyyətlə, bütün dağlıq qara... Bişkeş protokolu dövründə deyəsən bu... Yox, o bizdən Qarabağ şeydi. Amma mən 9 il Şarayın icra hakimiyyətinin başçısı və Dağlıq Qarabağ Azərbaycanlı icmasının rəhbəriyəm. Və Dağlıq Qarabağ Azərbaycanlı icmasının idarə heyətinin üzvləri bir yerdə biz çox çalışdıq, hamıdan xahiş elədik. İstər Avropadan gələnlər olsun, istər Rusiyadan gələnlər olsun. İstər üçün, yəni biz hard istəyirlər görüşməyə hazırıq. Ancaq mən hər dəfə demişdim ki, mənə Qarabağlı lazımdır. Əzəldən Qarabağda yaşayır. Erməni icmasının iştirakı onlara bir subyekt kimi tanımağımıza səbəb olmayacaq ki? Yox, onlar mümkün deyil. Yəni, niyə mümkün deyil? Erməni icmasının Serj Sarkisyan nətər yollayacaqdır? Artıq Serj Sarkisyan yoxdur. Yox, o vaxtı. Mən o vaxtdan danışıram. İndiki hakimiyyətdən asılı olan bir şey olacaqdır. Çünki oradakı heç bir erməni Azərbaycan icması ilə görüşə gəlməyəcək. Çünki niyə gəlməyəcəkdir? Biz, məsələn, müstəqil Azərbaycan dövlətində, bax, istər jurnalistlər, istər mətbuatda bütün çalışanlar, istər başqa insanların hamısının öz fikri var, hamı da demokrat şəkildə öz fikrini də bildirirdir, Avropasına da, Asiyasına da, Amerikasına da, Afrikasına da. Kim nə danışır, nə eləyir? Ümumiyyətlə, fikir azadlığı, söz azadlığı bizim ölkədə varımızdır. Asayiş var, təhlükəsizlik var. Gəlin, baxaq, bax. 2 gün, 3 gün bundan qabaq keçirilən formula bilin. O insanlar hamısı televiziya vasitəsilə intervü verirlər. O qədər mənə xoş olur ki, xaricdən gələn o turistlər, formuların iştirakçıları nə qədər ölkəmiz haqqında xoş sözlər deyirlər. İnsanlarımızın nə qədər mehriban olmağını deyirlər. Mətbəximizdən danışırlar, abidələrimizdən, qədimlik və müasirliyi hamısından danışırlar. Hamısı da tərifləyirlər. Ağız dolusu bizə xoş sözlər deyirlər. Görək, Ermənistanda bu mümkündür mü? Ermənistanda erməni icması hansı cəsarət, hansı cürətlə gəlib görüşə bilər? Şəxsən o icmanın üzvlərini yəqin ki, tanıyırsınız da, onlardan şəxsi münasibət tanışdığınız olub? Yox, onların elə icması yoxdur. Yəni, mən onları tanımışam 90-cı ildə, 91-ci ildə, işğala qədər. Yəni, biz onlardan ayrılmışıq təxminən 91-ci ildən sonra çox belə təsadüfi görüşlər olubdur. O 91-ə qədər Ork Komitə ki, var idi, nə qədər ki, o Stepanakertdə idi, Xankəndində idi, mən ora gedib gəlmişəm həmişə. Stepanakertdən mən gedib gəlmişəm. O hadisələr dedinə, çünki mənim o vaxtca tutduğum vəzifə, mənim vəzifə borcum idi üçün mən həm oru ilə əlaqəli işləyim, həm Dağlıq Qarabağın bütün Azərbaycanlı kəndlərinin
Yəni Şuşa rayon istehlak cəmiyyətinin sədri idim. Azərtifan İdarə Heyətinin üzvü seçilmişdim. Ona görə mənim vəzifə borcum idi ki, xalqıma xidmət edeyim. Mən hansı bir yolla, BTR-lə, BMP-lə, hərbçilərin iştirakı ilə, vertolyotlarla o da, kəndlərimizdə, Azərbaycan kəndlərimizdə çatışmamazlıq, qıtlıq olan hallarda orada biz iştirak edib, orada kömək eləmişik. Orada çatışmayan ərzaq məhsulların, gündəlik tələbat mallarının onlara çatdırmışıq. Yəni bizim cəmaatımız o çətinlikləri dözüb, yaşayıb və heç biri də bizsiz nətər lap elə axtarın. Çox təsadüfi bəlkə nətər ola bilər ki, bir insan orada qət çay istəsin, siqaret istəsin, nöyt istəsin, paraşok istəsin. Yəni bu insanın hamısı, kimin hansı bir kimə müraciət olsa deyir ki, bizə silah verin, bizə patron verin, biz döyüşmək istəyirik. Bayram əlim, bir şey bilmək istəyirəm, fikriniz mənim üçün maraqlı olacaq. Bugün Ermənistanda xaos bizə daha çox sərf edir, yoxsa hansı bir hakimiyyətin bəlli olması? Mən belə hesab edirəm ki, bugün Ermənistanda hakimiyyət bəlli olarsa, yəni öz xalqını sevən, öz xalqını sevən, çünki bizim xalqımızı sevən möhtərəm prezidentimiz var, bütün dünyada bunu görür, bilir. Ermənistanda, yəni bizə əgər o olarsa, və o bizlə düzgün qonşuluq eləyərsə, əlbəttə ki, ilk bizim şərtimiz işğal altında olan torpaqlarımız sakitcə təmizlənməlidir. Bayram əlim, təbii ki, bizə sərf edən, bizim yəni, maraq dairəmizə uyğun olan odur ki, Ermənistanda konstruktiv hakimiyyət, hakimiyyət olsun, qüvvələr hakimiyyət olsun. Bu öz yerində. Yəni, xaos, ondan sonra qarşı durmalar bizə nələr vəd edir və yaxud da ki, elə Sirk Sarkisyan kimi tipli bir hakimiyyət. Yəni, xaosun ondan daha çox bizə ziyanı ola bilərmi? Yox, xaosun bizə ziyan olmayacaq, çünki xaos olanda... Yəni, xaosdan təmas xəttində gərginliyi yarada bilərlər. Kim yaradacaq? Azərbaycan ordusunun qarşısında onlar xaos yaradacaq. Dəlidirlər. Bir daha Allah hallarını alacaq. Sizcə bu boyda proyektlərdən özlərini kənara qoyanlar dəli deyil? Yox, indi onu Sarkisyan hakimiyyət eləmişdi, Koçaryan hakimiyyət eləmişdi. Mən ona görə deyirəm ki, əgər bugün Ermənistana erməni xalqın sevə biləcək bir adam rəhbər kimi təyin olunacaqsa, o adam bu işğaldan əl çəkəcəksə, Azərbaycanla qonşuluq eləyəcəksə, deməli onlar yaşayacaq. Bayram Məli, belə bir şey baş verməsi mümkün. Gürcistan qonşumuzdur. Nətər yaşayırlar? Azərbaycan tərəfindən bəhrələnirlər. Başqa bizim hansı bir ölkə ilə bizim problemimiz var? Heç birilə yoxdur. Nə qədər də Ermənistan özün o cür aparacaq, sərhədləri bağlı olacaq və bütün Cənubi Qafqazda olan hər bir iqtisadi çətinliklərin hamısından üzləşəcəkdirlər. Yəni, heç bir proyektlərdə bunların inkişafı yoxdur, heç kimin onlara etibarı yoxdur, onların hansı bir investisiya qoyacaq, nə edəcək? Bugün Azərbaycan Türkiyədə yol çəkilişinə, İranda yol çəkilişinə, başqa ölkələrdə, orada, burada, hamısına bura bax, kömək edir. Dostluq, qardaşlıq, qonşuluq edir. Bunlar bunu başa düşməlidir. Bunu orada ağıllı ermənilər başa düşür. Amma onlar o sözün deyə bilmir. O fikrin çatdıra bilmir, çünki onları orada həmən o xunta hakimiyyətin adamları cəzalandırırlar. Gəlin baxırıqda görürük orada nələr törədilir. Bugün bunlar orada yaşayır, Ermənistan bugün o vəziyyətdədir. Ermənistanda, yəni orada bir siz nətər, mən deyim, məsələn, mən ucunu baxanda gördüm ki, hərbiçilər də gəldi, keçdilər. Miting iştirakçılar oldular, din adamları, tələbələr gəldilər, keşişlər qoşuldular. Bəli, bunlar hamısı gəldi, qoşuldu. Əgər bunlar hakimiyyəti sevərdirsə, bunlar da gedərdir. Bunlar məlumdur. Gəlin görə, Azərbaycanda bir nəfər hər bir şeylə hərəkət eləyərmi? Bayram əlim, Azərbaycan cümasının bir rəhbəri olaraq, bir ictimai birliyi olaraq, Azərbaycanın haqq səsini, Qarabağla bağlı haqq səsini müdafiə eləmək, qorumaq üçün, təbliğ eləmək baxımından, bax bu dəqiqə, hansı beynəlxalq təşkilatlardan, ondan sonra dünyanın digər kütləvi informasiya vasitələrindən iş birliyiniz varmı? Bəli, hamısı ilə var. Bütün hər halda, hər bir nə olursa, bütün olan hadisələrin ilk növbədə bəyanat da veririk. Əksəriyyət bizim bəyanatların hamısı Azərtaş vasitəsi ilə bildir. Qarabağ saytı var, icman saytı var.
onların vasitəsilə, bəli, Qarabağ Araşdırmalar Mərkəzi var bizdə. Elçin Əhmədovun özü həmişə Dağlı Qarabağ İcmasının Əlaqələndirmə Şurasının sədridir. Demək olar ki, bütün günü televiziyalarda olur. Yəni, hər bir bacara bildiyimiz, əlimizdən gələ biləcək icma qüvvəsində olan, icmanın gücündə olan onları biz eləyir. Biz ayrı neyini əməliyik ki? Yəni, icma Azərbaycan devləti, cənab möhtərəm prezidentimiz və Azərbaycan Xarişlər Nazirliyi bu işləri görür. Biz onlardan artıq iş görəcəyik. Biz möhtərəm prezidentimizin apardığı siyasəti... Yox, təbii ki, hər bir təşkilat özünün üzərinə düşəni eləməlidir. Bəli, biz möhtərəm prezidentimizin siyasətini dəstəkləyirik. Möhtərəm prezidentimizin arxasında da gedirik. Onun tələbi nədir? Yeganə bir tələb var. İşğal olunmuş torpaqlar işğaldan azad olunmalıdır. Biz nə istəyirik? Biz də onu istəyirik ki, torpaqlarımız işğaldan azad olunsun, qaydaq gedək doğma torpaqlarımıza. Biz bilirik ki, doğma torpaqlarımıza, bizim qayıdışımız zamanında möhtərəm prezidentimizin apardığı siyasət, gördüyü işlər bizi çox bir qısa müddətdə doğma torpaqda yaşayışımızı, sosial məsələlərimizi, təhsilimizi, mədəniyyətimizi, tibbimizi həmən təmin eləyəcəyəmizi. Buna canlı misal, Çocuq Mərcanlı kəndi. Gəlin baxaq. Qısa bir müddətdə Çocuq Mərcanlı kəndin möhtərəm prezidentimiz elədi, dünyada tanınmış bir kənd. 50 ev oldu dalıncan, 50 evin dalıncan, 100 ev əlavə tikildi. Yəni, bunlar oraya yığıb doldu. O adamlar hamısı qısa bir müddətdə hamısı getmək istədi ora. Ərzə verənlər olduğu üçün biz qayıdırıq. Yəni, bu bir daha sübut elədi ki, bəli, Azərbaycan xalqı torpağına, vətənlə bağlıdır. Bayram əlim, Dağlı Qarabağın erməni icması ilə, bax, bundan sonraki proseslərdə Azərbaycanın icmasının hansısa görüşüm, danışıqlar, diyalog... Mən sizə bir söz deyim. Və yaxdır ki, bu bizə nə verə bilər? Bugün Dağlı Qarabağın erməni icması yoxdur. Hətta bu qədər. Bəli. Heç nə Ermənistanda o icma var, nə şeydə var. Xunta rejimində nə icma ola bilər? Necə ola bilər o? Dağlı Qarabağdan əgər erməni icması varsa, biz dəfələrlə çağırış eləmişik. Dəfələrlə. Çağırışlar eləmişik ki, biz görüşmək istəyirik. Reaksiya olmuyor? Harada, heç bir dənə də. Yəni, mən 9 il ərzində bir dənə də olsun, bir erməni, bir yerdən, bir sifarişi gəlməyir. Biz hər yerə yəlmişik. Biz... Fərhad Bədəlbəyli həməşə onun üstündə çalışıb, Kamal Abdullah onun üstündə çalışıb, Polat Bülbüloğlu çalışıb, Röşən Rızaev çalışıb. Xalq diplomatiyası. Bəli, bəli, xalq diplomatiyası, qeyri, kim, harada nəyə gücümüz çatıb? Hansı bir tədbirdə o sözləri işlədə bilmişiksə ki, bizə kömək eləyin bunlarla görüşəyə. Hətta biz demişik ki, onların o yol xərcidir, o əmbayında onu da biz eləyirik. O Qarabağ saiti deyirdiniz bayaqlar. Orada erməni dilində Azərbaycan həqiqətlərini yayırsınız. Belə bir şeylər olur? Yox, erməni dilində yaymırıq Azərbaycan həqiqətdən. Çünki orada olan köhnə ermənilərin hamısı dili bilir. Siz bilirsiniz erməni dilini? Mən çox az. Yəni, 26 ildə də... Yəni, bu Qarabağ dili tamam ayrı idi. Heç o Qarabağ dili Ermənistan dili ilə şey döylüydü. Fərqli idi. Aksentlər filanlar baxdı. Yox, sözlərdə, şeydə. Hə, məsələn, Qarabağda yaşayan ermənilər bəlkə də o erməni, Ermənistan Respublikasında olan o işlənən dili başa düşmürdü. Onların özləri başa düşmürdü. Ağıllı olsunlar ifadəsi necədir erməni dilində? Bunu niyə görədim? Təbii ki, bu dəqiqə onlara ən çox vacib olan məsələ ağıldır. Bilirsiniz nə də? Ağılı Allah-u-Təala alandan sonra onlar istəsələr də ağıllı ola bilmirlər. Hər halda Bayram əlim, biz bu arzu ilə istəyirəm verilişimizi yekunlaşdıraq. Çox sağ olun, dəvətimizi qəbul edədiniz. Yəni, Azərbaycanın icması olaraq, siz deyirsiniz, Qarabağda belə bir icma yoxdur. Yoxdur, mən inanmıram. Varsa səsimizə səs versinlər. Onlar bizim televiziyalarımızın izləyirlər. Hər birimizin danışığımıza qulaq asırlar. Hər birinin içində mən yenə deyirəm, həməşə demişəm, bir də deyirəm. Onların içində də ağıllı adamlar var, yaşamaq istəyən adamlar var. Yəni, onun hansının həm Qarabağdan, Dağlı Qarabağdan, həm Ermənistandan, o ağıllı ermənilərin əksəriyyəti, imkan olanların əksəriyyəti Qarabağdan da Ermənistandan da köçüb gedib. Təşəkkür edirəm. Qalanların hamısı acizləridir.
əlsiz əxslardır və bir də müəyyən vəzifələrdə zad işləyən adamlardır. Təbii ki. Çin onlar ora bağlanır. Təşəkkürəm, Baylamın. Çox oldu, sağ olun. Sağ olun. Hatırladım ki, həm söhbətim Qarabağ Azərbaycan İcmasının sədri Bayram Səfərov idi. Biz onunla Ermənistandakı mövcud vəziyyəti müzakirə etdik. Biz təbii ki, görüşəcəyik. Sağlıq olsun.